Rəhman və Rəhim olan Uca Allahın adıyla. Salam olsun Həzrəti Muhammed Mustafa sallallahu aleyhi və alihi və səlləmə. Salam olsun Əhl-i Beytə. Salam olsun Kərbəla şəhidlərinə. Salam olsun Həzrəti İmam Hüseyin aleyhissalama. Əziz və dəyərli izləyicilər, hər birinizi Uca Allahın salamı ilə salamlayıram. Çalışdıq ki, bu bir neçə gün ərzində Həzrət İmam Hüseyin Aleyhisselamın uşaqlığından ta gəncliyinə, gəncliyindən də Kərbalada olan həyat yolundan sizlərə bəhs edək. Həzrət İmam Hüseyin Aleyhisselamı tanıyaq və tanıyaraq sevək. Həzrət İmam Hüseyin Aleyhisselamın şəxsiyyətinin nuru altında həyatımızı nurlandıraq. Həzrət İmam Hüseyin Aleyhisselamın yolunu özümüzə düstur seçək. Həzrət İmam Hüseyin Aleyhisselama bənzəməyə çalışaq. Həzrət İmam Hüseyin Aleyhisselamın getdiyi yolla gedək. Həzrət İmam Hüseyin Aleyhisselam necə Rəsulun sünnətinə bağlı oldusa, biz də Rəsulun sünnətinə o cür bağlanaq. Həzrət İmam Hüseyin Aleyhisselam necə Qur'anın aşığı oldusa, biz də Qur'ana o cür aşıq olaq. Həzrət İmam Hüseyin Aleyhisselam necə namazın sevdalısı oldusa, biz də o cür namazın sevdalısına çevrilək. Həzrət İmam Hüseyin Aleyhisselam necə həyalı yaşadısa, bizlər də o cür həyalı yaşayaq. Həzrət İmam Hüseyin Aleyhisselam necə iffətli oldusa, bizlər də o cür iffətli olaq. Həzrət İmam Hüseyin Aleyhisselam necə qeyrətli və şücaətli oldusa, bizlər də o cür qeyrətli və şücaətli olaq. Biz bunların hamısını Həzrət İmam Hüseyin Aleyhisselamın həyatında, ailəsində, yolunda, yaşayışında müşahidə etdik. Və iş o yerə gəldi ki, bunun canlı sübutu, eşqin təsdiqi, eşqin yaşantısı Kərbalada özünü göstərdi. Həzrət İmam Hüseyin Aleyhisselam Allaha o qədər sadiq idi, Allaha o qədər vəfalı idi ki, öz canını, sevdiklərinin canını Allah yolunda qurban verdi. Və sevdikləri də Həzrət İmam Hüseyin Aleyhisselama o qədər bağlı idilər ki, Həzrət İmam Hüseyin Aleyhisselamı o çətin gündə tək qoymadılar. Həzrət İmam Hüseyin Aleyhisselamın yanından ayrılmadılar. Və Həzrət İmam Hüseyin Aleyhisselama vəfa göstərərək, o dinə, İslam'a bağlı olduqlarını öz canlarıyla, öz qanlarıyla ortaya qoydular. Kərbəla hadisəsi bir tarix yazdı. Elə bir tarix ki, unudulmaz tarix. Elə bir tarix ki, silinməz tarix. Elə bir tarix ki, qanla yazılan tarix. Və o qan insanların canına, ruhuna, qanına yazıldı. İnsan Kərbəlanı oxuduqca, anladıqca, anlamağa çalışdıqca, anlatmağa çalışdıqca həqiqətən Kərbəla hadisəsi insanı taqətdən salır. Kərbəla hadisəsi insanın dizinin bağlarını çöşdürür. Kərbəla hadisəsi Həzrət İmam Hüseyin Aleyhisselamın dediyi kimin ki, belim sındı, insanın belini sındırır. Kərbəla hadisəsi insanın öz nəfsi ilə baş başa qoyur. Kərbəla hadisəsi insanı yeniləyir, təzəliyir. Bir daha özünə qaytarır. Bizim bir sözümüz olsun ki, bu günləri Muharrem ayının hər il yenidən təkrarlanmağı, yenidən qeyd edilməyi, yenidən xatırlanmağı əslində Kərbəladan, Həzrət İmam Hüseyin Aleyhisselamdan qafil olan insanlara bir mesajdır ki, onlar özlərinə qayıtmağın nə olduğunu bilmir. Amma Muharrem ayını gözəl şəkildə anlayanlar, dərk eləyənlər, Bu ayda nələrin baş verdiyini düşünənlər həqiqətən özlərinə qayıdırlar. Həzrət İmam Hüseyin Aleyhisselama axıtdıqları göz yaşlarıyla qəlblərindəki çirki pası yuyub təmizləyirlər. Həzrət İmam Hüseyin Aleyhisselama olan hüzün onları qəlbən, ruhən Kərbəlaya bağlayır. Onları qəlbən, ruhən Həzrət İmam Hüseyin Aleyhisselama bağlayır. Və Həzrət İmam Hüseyin Aleyhisselamın ağrısını canlarında hiss eləyirlər. Həzrət İmam Hüseyin Aleyhisselamın oradakı yaralarını sanki bədənlərinə vurulmuş bir yara kimi duyurlar.
Bu sevenin sevdiğine benzemeyi, sevenin öz sevgilisine olan sevgisini canında yaşamasıdır. Hazreti İmam Hüseyin Aleyhisselam canını kurban vermekle öz eşkinin sübutunu gösterdi ve Hazreti İmam Hüseyin Aleyhisselam'ı sevenler de ifrata ve tefrite varmadan ona olan sevgilerini, ona akıttıkları gözyaşlarıyla Hazreti İmam Hüseyin Aleyhisselam'ı ve Kerbala'da olanları, o musibetleri hatırlamakla yeniden günümüze kaydır, yeniden öz zamanımıza kaydır, yeniden nece yaşamak lazımdır, Müslüman kimi ne etmek lazımdır düşüncesiyle öz hayatını, öz yolunu, öz yaşayışını yeniden düzeltip temin etmeye çalışır. Həqiqətən Kərbəla məktəbi elə bir məktəbdir ki, bütün insanlığa dərs verdi. Kərbəla məktəbi ta qiyamətə qədər var olacaq bütün insanlığa dərs verəcəkdir. Kərbəlada sevgi, şəfqət, məhəbbət, mərhəmət, bütün hisslər, duyğular, o hisslər ki, onların heç biri Yezid'də yox idi. O hisslər ki, və bu gün Yezid davamçılarında da yoxdur. Çünki o gün Həzrət İmam Hüseyin Aleyhisselama düşmən olanlar, bu gündə Həzrət İmam Hüseyin Aleyhisselama sevgisi olanlara düşmən çıxırlar. Və bu baxımdan biz Kərbəlaya baxdığımız zaman görürük ki, Həzrət İmam Hüseyin Aleyhisselam və qucağında olan 6 aylıq Südəmər çörpə bəlkə mərhəmətə gəldilər düşüncəsiylə. Təbii ki, Həzrət İmam Hüseyin Aleyhisselam bilirdi onlarda mərhəmət duyğusu yoxdur. Bilirdi onlarda şəfqət duyğusu yoxdur. Bilirdi onların insanlıqdan xəbəri yoxdur. Çünki bura qədər etdikləri göz qabağındaydı. Amma bunlara baxmayaraq, tarix buna şahid olsun, insanlıq buna şahid olsun, bəşəriyyət bu cinayətə şahid olsun düşüncəsiylə Həzrət İmam Hüseyin Aleyhisselam o körpə südəməri qucağında düşmənə tərəf uzadır, qaldırır ki, bu körpənin nə günahı var? Deyək ki, mənim sizlə düşmənçəliyim var, sizin mənimlə düşmənçəliyiniz var. Amma bu körpənin ki sizlə bir işi yoxdur. Heç olmasa bu körpəyə xatir bir içim su verin. Körpə qucağında və boğazında hərmələrin üç guşəli atdığı ox. Və qan İmam Hüseyin Aleyhisselamın ovcuna dolur. Və o qanı İmam Hüseyin Aleyhisselam səmaya ataraq buyurur ki, Allahım şahid ol. Allahım bunların etdiyinə şahid ol. Artıq İmam Hüseyin Aleyhisselamın Kərbəlada heç bir köməyi yoxdur. Heç bir dayağı yoxdur. Bir İmam Zeynul Abidin Aleyhisselamdır ki, o da ağır xəstədir, ayağa qalxmağa belə taqəti yoxdur. İmam Hüseyin Aleyhisselam sevdikləri ilə vidalaşır. Bu səhnə həqiqətən çox ağır bir səhnədir. Danışmaq asan, hətta danışmaq da asan deyil. Amma o mənzərəni gözümüzün qarşısına gətirsək ki, sevdiyin insanlar, dostların bir-bir səndən ayrılır. Gözün qarşısında qollar kəsilir, başlar kəsilir, bədənlər atların ayaqları altında əzilir və buna Əhl-i Beytin xanımları şahidlik edir. Və bu xanımlar üçün də çox ağır bir hadisədir. Xanım Zeynəb anamız öz övladlarını qurban verir və hər onların şəhidliyini eşidəndə Həzrət İmam Hüseyin Aleyhisselamın qarşısında diç dayanır. Birdən ağlayaram, birdən gözümdən yaş gələr, Həzrət Hüseynim narahat olar ki, mən öz övladlarım üçün göz yaşı tökürəm. Bu qədər qeyrətli bir xanım, bu qədər şücaətli bir xanım, bu qədər yola sədaqət göstərən bir xanım. Və Həzrət Zeynəb anamız Həzrət İmam Hüseyin Aleyhisselamla vidalaşır. Əhl-i Beytin xanımları Həzrət İmam Hüseyin Aleyhisselamla vidalaşır və Həzrət İmam Hüseyin Aleyhisselam meydana gəlir. Həzrət İmam Hüseyin Aleyhisselam qarşı tərəflə xeyli döyüşür, onlardan xeyli insanı cəhənnəmə vasil edir. Qarşı tərəf yenə də mərtlikdən xəbərləri yoxdur. Tək-tək deyil, toplu şəkildə Həzrət İmam Hüseyin Aleyhisselamın üzərinə gəlirlər. Elə ki, bir xeyli döyüşdən sonra Həzrət İmam Hüseyin Aleyhisselam atının belində bir tərəfə çəkilir, biraz nəfəs almaq üçün dincəlmək istəyir. Elə bu haldadır ki, bir daşı Həzrət İmam Hüseyin Aleyhisselamın alnına vururlar və o mübarək, o Peyğəmbərin öpdüyü, dodaqları dəydiyi o mübarək alnından qanlar axmağa başlayır. Bu zaman mübarək köynəyini qaldırır ki, o alnındakı qanını silsin. Köynəyini qaldırdığı zaman hərmələ üç guşəli oxu ilə Həzrət İmam Hüseyin Aleyhisselamın ürəyindən oxu vurur. Hərmələ buyurulur ki, tarixdə
3 tane o 3 cuşeli oktan getirmişti o namert Kerbala'ya. Biriyle Hazreti Ebu'l-Fezl Abbas ağanın gözünden vurdu. Diğeriyle Ali Asgar'ın boğazından vurdu. Ve üçüncü okuydu ki onunla da Hazreti İmam Hüseyin Aleyhisselam'ın yüreğinden vurdu. Hazreti İmam Hüseyin Aleyhisselam o oku küreğinin arka tarafından çıkardı. Ve kan ovcuna dolur, o kanı yüzüne sürtür, sakalına sürtür. Ve buyurur ki, ben biraz sonra Resulullah'ın huzuruna gideceğim. Ve Resulullah'ın huzuruna giderken sizden şikayetçi olacağım. Ve diyeceğim ki, senin kavmin beni bu hala saldı. Ve sizden Allah'a ve Allah'ın Resuluna şikayet edeceğim. Tabii ki bu sözler karşı tarafın kalbi o kadar taşlaşmıştı, mühürleşmişti ki hiç tesir etmirdi. Hiç zerre kadar onlara tokunmurdu bu sözler. Ve Hazreti İmam Hüseyin Aleyhisselam bu sözleri dediği halde sağ taraftan bir nize ile vuruldu. Ve İmam Hüseyin Aleyhisselam atının belinden yere düştü. Bu yerde olduğu zaman Hazreti İmam Hüseyin Aleyhisselam'ı oh ateşlerine tuttular. Ve bu zaman at Hazreti İmam Hüseyin Aleyhisselam'ın kanına yüzünü sürterek çadırlara doğru geldi. Ve çadırın karşısına gelip başını o kadar yere vurdu ki at da taqətdən düştü. Ses etmekle bildirirdi ki artık Hazreti Hüseyin yıkılıbdı. Ve hanım Zeynep bu mənzərəni görəndə meydana tərəf qaçmağa başladı. Zeynep anamız geldi özünü Hazreti İmam Hüseyin Aleyhisselam'ın üzerine attı. Qucaqladı kardeşini, yaralarını oxşamağa başladı. Amma Şümr İbni Zülcövşən Allah'ın lənətinə gəlmiş qılıncın ucu ilə Hazreti Zeynep anamızı ayırmağa çalışdı. Ve Hazreti İmam Hüseyin Aleyhisselam ağlama ey bacım, ağlama. Hələ karşıda çok ağlayacaksan ve məndən sonra özünü möhkəm saxla, Əhl-i Beytin hanımları, kızlar, uşaqlar hamısı sənə əmanətdir, dedi. Hazreti Zeynep anamız ayrılıp çadıra gelmişti ki, İmam Həsən Aleyhisselamın küçük bir 4 yaşında oğlu var idi, Abdullah adında bir küçük oğlu. Abdullah Hazreti İmam Hüseyin Aleyhisselamın o halını görüp Hazreti Zeynep anamızdan ayrılıp kaçtı meydana doğru. Kaçıp Şümr İbni Zülcövşən elinde kılınçla Hazreti İmam Hüseyin Aleyhisselam'ın üzerine gelir. Kaldırıp İmam Hüseyin Aleyhisselam'a vurmak isteyende Hazreti Abdullah o küçük körpə kolunu kılıncın önüne verdi. Ve kolu ayrıldı bedeninden. Ağrılar onu feryat etmeye vedar etti. Hazreti İmam Hüseyin Aleyhisselam o körpə uşağı da bağrına bastı. Biraz da səbret. Baban Resulullah'a kavuşasan. Hazreti İmam Hüseyin Aleyhisselam her şehide farklı formada bir teselli verirdi. Düşman bir kılın serbesiyle de o küçük Abdullah'ı da şehit etti. Elə ki Hazreti İmam Hüseyin Aleyhisselam meydandadır. Cüret eləmirdiler yaxına gəlsinler. O yaralı halından belə ehtiyat eləyirdiler. Ve heç kəs o qanı da öz üstünə götürmək istəmirdi ki İmam Hüseyin Aleyhisselam'ın başını kessin, o kan onun üstünde kalsın. Ama əfsuslar olsun ki, o kana ellerini batırdılar. Kimisi nizə ilə Hazreti İmam Hüseyin Aleyhisselam'ın nizə yarasına tuttu. Kimisi başını kesmek için büyük iftihar ve fəxr hissi keçirdi. İmam Cəfər Sadiq Aleyhisselam buyurur ki, atamın bedeninde 33 nizə yarası, 34 qılınç yarası var idi. Bütün beden yaradan ibarət idi. Ve Hazreti İmam Hüseyin Aleyhisselam bilirdi o namertlerin namertliğini, hanımlardan istemişti ki onun paltarını bir neçə hissiye bölüp bedenine bağlasın ki o paltarı yararsız bir halde olduğunu görüp belki o paltara göz dikməsinler. Hazreti İmam Hüseyin Aleyhisselam şehit olandan sonra o mübarek bedenden o paltarı da açtılar. Hazreti İmam Hüseyin Aleyhisselam'ın barmağındaki üzüyü götürmek için barmağını kestiler. Baş bedenden ayrıldı. Ve Kerbala o gün o torpaq görmediği, yani torpağın görmediği bir sahneydi. Hazreti İmam Hüseyin Aleyhisselam'ın şehadetiyle hava değişti, güneş tutuldu, büyük bir toz duman koptu. Sanki düşman taraf elebildi ki, o ettikleri emelle başlarına bir kıyamet kopur, büyük bir bela gelir. Ve böylelikle Kerbala'da yaşananlar ne sözle anladılacak, ne de ifadelere sığacak, ne de yazılara sığacak, kitaplara düzülecek
bir hadiseydi. Kerbela hadisesi bütün insanlığın bedeninde, canında, kanında unutulmaz bir tarihe çevrildi. Ve bu hadiselerden sonra tabii ki düşman taraf Ehl-i Beyt'in şehitlerini görüp Hazreti İmam Hüseyin Aleyhisselam'ın üzerinde 10 nefer seslediler ki atların ayağı altında Hazreti İmam Hüseyin Aleyhisselam'ın bedenini atların ayağı altında essinler. Olmazın işkenceleri ve Ehl-i Beyt'in esir götürülmesi. Aziz ve değerli izleyiciler, Uca Rabbimiz bizlere, Müslümanlara, Ümmet-i Muhammed'e bir daha Kerbala yaşamağı nasip etmesin. Uca Rabbimiz o tarihte misli görsenmemiş faciyeni bizlere ömrümüzün sonuna kadar ve bütün insanlığa kıyamete kadar unutturmasın. Çünkü Kerbala faciyesi bizim insan olmağımızın hedefi, gayesidir. Kerbala faciyesi evvelde de dediğimiz gibi bizi bize kaytarmak için, bizi özümüze kaytarmak için çok mühim bir yoldur. Ve o öyle bir mühim yoluydu ki Hazreti İmam Hüseyin Aleyhisselam'a diyende ki Medine'den çıkanda gitme ey Hüseyin deyirdi, gitmeyim lazımdı. Gitmeyim lazımdı. Ve bu günler üçünüydü. Ve kıyamete kadar gelecek ölmüş kalpleri diriltmek üçünüydü. İnsanlığın mühürlenmiş kalplerinin hüzünlenmesi üçünüydü. Allah'ı unutan insanları o faciyeleri, Allah yolunda can kurban vermeyi, Ali Esgari, Hazreti Ebu'l-Fazl Abbas'ı, Ali Ekber'i, Peygamber'e benzeyen Ali Ekber'i düşünüp yeniden Allah'a doğru istikamet götürmesi üçünüydü. Ve bu hadiseleri biz sadece tarih olsun diye anlatmırıq. Biz sadece bunlar söz olsun diye anlatmırıq. Bu sözler sadece insanlara hoş gelsin diye anlatmırıq. Bunları anlatmakta məqsədimiz Hazreti İmam Hüseyin Aleyhisselam'ın yolu, Kur'an'ın yoluydu. Məqsədimiz insanların Kur'an'a möhkəm yapışmağıdır. Kur'an'a göre hayatlarını, yaşayışlarını nizamlayıp yaşamalarıdır. Yalandan, böhtandan, şerden, çirkin işlerden, yaramaz emellerden uzak durmalarıdır. Aile münasibetlerinde, evlat münasibetlerinde her şeylerini Hazreti İmam Hüseyin Aleyhisselam'a, Kur'an'a, Resul'ün hayatına bakıp nizamlamalarıdır. Çünkü Hazreti İmam Hüseyin Aleyhisselam güzel bir aile başçısı olmasaydı o evlatlar onu seve seve ona tabi olup Kerbala'nın ölümcül sehrasına gelmezdiler. Hazreti İmam Hüseyin Aleyhisselam güzel bir kardeş olmasaydı bacısı Zeynep ona o cür vefa göstermezdi. Hazreti İmam Hüseyin Aleyhisselam güzel bir kardeş olmasaydı Hazreti Ebu'l-Fazl Abbas ağa son nefesine kadar onun yolunda, onun tuttuğu əqide ve amal uğrunda canını kurban vermezdi. Hazreti İmam Hüseyin Aleyhisselam güzel bir hayat yoldaşı olmasaydı hanımı onunla birce o Kerbala'nın ağır sehrasına gelmezdi. Ve Hazreti İmam Hüseyin Aleyhisselam öz canını kurban vermekle Kur'an uğrunda, din uğrunda nece bir şahsiyet olduğunu ortaya koyur. Ve bizde de o şahsiyeti formalaştırır. Ve o şahsiyeti formalaştırmaya çalışır ki benim şehadetim babamın ölmüş sünnetinin ihyasıdır. Benim şehadetim ölmüş kalplerde dirilik yaratmaktır. Ve bu bakımdan bizim üzerimizde Kerbala'nın kanına olan vefa borcu güzel mümin olmaktır. Güzel Müslüman olmaktır. Güzel dindar olmaktır. Güzel vatandaş olmaktır. Güzel hizmetçi olmaktır. Ve bu yerde bu güzellerden olmak için el açıp bugünkü günleri, bugünkü geceleri, bugünkü saatleri Allah'tan vesile ederek isteyek. Ey alemlerin Rabbi olan Allah'ım! Kerbala'da akan o mübarek kanlara hatir, Aliyyül Esgar'ın akan kanına hatir, Hazreti Ebu'l-Fazl Abbas'ın akan kanına hatir, Hazreti Aliyyül Ekber'in akan kanına hatir, o küçük körpelerin akan kanına hatir, ey alemlerin Rabbi olan Allah'ım! O akan kanı bizim ölmüş kalplerimizin diriliğine vesile eyle. Ey alemlerin Rabbi olan Allah'ım! O mübareklerin senin yanında olan megamına hatir bizlerin de günahlarını mağfiret eyle. Ey alemlerin Rabbi olan Allah'ım! O mübareklerin senin dinin yolunda fedakarlıklarına hatir bizlere de din yolunda, İslam yolunda fedakar olmağı nasip eyle. Ey alemlerin Rabbi olan Allah'ım! Kerbala'da akan Ehl-i Beyt'in gözyaşlarına hatir Ya Rabbi bir tarafta kan aktı. Bir tarafta kana beraber gözyaşı aktı, akan o gözyaşlarına hatir. Bizlerin de ölmüş, kurumuş gözyaşlarımızı
din için senin korkundan, senin şövgünden akan gözyaşları haline getir. Ey alemlerin Rabbi olan Allah'ım, İmam Zeynul Abidin aleyhisselam o ağır sahnelere nece seyrettiyse, o ağır sahneler karşısında nece sabır gösterdiyse, bizim de insanlara, milletimize, halkımıza bela ve musibet karşısında güzel sabır göstermeyi nasip eyle. Ey alemlerin Rabbi olan Allah'ım, Hazreti İmam Hüseyin aleyhisselam Kur'an'ın yaşaması için nece canını feda ettiyse, bizlere de sağ iken, hayatımızda iken, Kur'an'ı hayatımızda yaşamağı, kalbimizde yaşamağı, ailemizde yaşamağı, cemiyetimizde yaşamağı, yaşatmağı nasip eyle. Ey alemlerin Rabbi olan Allah'ım, Kerbala şehitlerine hatir bizleri doğru yoldan ayırma. Allah'ım Kerbala şehitlerine hatir bizleri sırat-ı müstakimden ayırma. Allah'ım Kerbala şehitlerine hatir bizleri Resul'un sünnetinden ayırma. Ey alemlerin Rabbi olan Allah'ım, ana ve bacılarımıza Kerbala'da olan hanımların iffet ve ismetinden nasip eyle. Allah'ım ana ve bacılarımıza Hazreti Zeynep anamızın sabrinden nasip eyle. Allah'ım ana ve bacılarımıza bir bela musibet karşısında Hazreti Zeynep anamızın dediği kimin Kerbala'da güzellikten başka bir şey görmedim ifadesini demeyi nasip eyle. Ey alemlerin Rabbi olan Allah'ım, onların bu cür duruşuk göstermeyi sana olan imanlarından idi ya Rabbi. Onların imanlarından analarımıza, bacılarımıza nasip eyle. Ey alemlerin Rabbi olan Allah'ım, imandan, İslam'dan uzak olan milletimizin fertlerine imanı, İslam'ı aşılamağı, anlatmağı bizlere nasip eyle. Ey alemlerin Rabbi olan Allah'ım, Hazreti İmam Hüseyin Aleyhisselam'ın yolu emri bil ma'ruf nehyi anil münker idi. Bizleri de nehyi anil münkerden çekindiren, emri bil ma'ruf eden kullardan olmağımızı nasip eyle. Ey alemlerin Rabbi olan Allah'ım, Hazreti İmam Hüseyin Aleyhisselam canını kurban vermekle bizlere şehitliğin yolunu gösterdi. Allah'ım torpaklarımız işgal altındadır, düşmenin tapdağı altındadır. Allah'ım Qarabağ uğrunda, vətənimizin işgal altında olan əraziləri uğrunda canımızı qurban verməyi, şəhid olmağı bizlərə nəsib eylə. Ey aləmlərin Rəbbi olan Allah'ım, əsirlikdə olan ana bacılarımızı sevindirməyi bizlərə nəsib eylə. Allah'ım Xocalıda, Şuşada axan qanların qisasını almağı bizlərə nəsib eylə. Ey aləmlərin Rəbbi olan Allah'ım, Şuşada, Xocalıda, Kəlbəcərdə Hazreti İmam Hüseyin Aleyhisselamı anmağı, xatırlamağı, insanları anlatmağı bizlərə nəsib eylə. Allah'ım orada torpaqlaşmış babalarımızın ruhlarını sevindirməyi bizlərə nəsib eylə. Allah'ım o torpaqlar ruhunda can verən, canlarını qurban verən şəhidlərimizin ruhaniyyətini sevindirməyi nəsib eylə. Allah'ım İslamın bayrağını, Azərbaycanın bayrağını daim yüksəklərdə dalğalandır. Allah'ım Azərbaycanın düşmənlərini zəlil eylə. Allah'ım bu torpaqlara göz dikənlərin gözlərini özün zəlil eylə. Ey aləmlərin Rəbbi olan Allah'ım ordumuzu düşmən üzərində daim müzəffər eylə. Allah'ım milli birliyimizi, dini birliyimizi daimi və əbədi eylə.